Axtavada nə baş verir? Axtavada böyük mübahisə var. Böyük mübahisə təqdim olunacaq gerikatda. Və burada bir cümlə var, orada işlədirlər, deyir, əşi, mən neyinim, çıx çölə. Hətta baxçanın daxilini çəkiblər. İnanırıq ki, adiyyəti qurumlar da bu görüntülərə diqqətlə baxacaq. Amma gəlin, anonsunu təqdim edirdim yeri gəlmişkən. Əvvəla biz, çox üzr istəyirəm, biz deməli, 130 nəfər birdən işdən çıxarılma məsələsinə bir aydınlıq gətirir. Aydınlıq nədir? Görüntü olaraq təqdim edək, indi açıqlamaları da verəcəm. Məsələ Kürdəmirdə baş verib problem. Kürdəmirin suvarma sistemləri idarəsində çalışan təxminən 130 nəfər birdən-birə işindən azad olub. Ərazini görürsünüz, APT televiziyasının əməkdaşlarına təşəkkür edirik. Azad olunan şəxslər öz narazılıqlarını da bildiriblər. Şikayətçilərin sözlərinə görə onlar işsiz qaldıqları üçün maddi çətinliklər çəkirlər. Birdən-birə sürprizlə qarşılaşıblar. Dınaq arası təbii ki. Biri deyir ki, az yaşlı övladım var, biri deyir, nə anam var, nə atam var, etmə, eləmə, Allaha acıq gedər. Biri dinə, imana ant verdirir, deyir, gəl, nə fayda. Səbəb isə iddia olaraq, səbəbi göndəriblər, indi mən onu oxuyacam. Orada bir Rəşid adında bir vətən rəsmi var, suvarma sistemlərinin idarəsinin baş mühəndisidir, cavan oğlandır, çox maraqlıdır, birdən-birə baş mühəndis olub, oxuyub, laf yaxşı, gəlb təyin olunub. Bu deyir ki, bu adam strukturdan bağlıdır. Yəni, strukturuna əlaqədər olaraq bir neçə həftədən sonra daha bir neçə nəfər işindən azad olacaq. Amma Dövlət Su Ehtiyatı Agentliyindən Qafqaz İnfoya açıqlamada gəlib. Bu açıqlamanı da birazdan səsləndirəcəm. Gəlin, vətəndaşların şikayətini işlə təsirləndim həqiqətən də və istəyirəm ki, ona baxaq, olmaz, bu qədər də olmaz deyirik. Həmşə işimdə bir dənə səhvim olmayıb, bir dənə töhmətim olmayıb. Büyünkü günü məni atıb qırağa, işdən çıxartıb. Mənim də iki dənə az yaşlı uşaq evladım var. Nə yesə, axşam olanda mən üç gündür, dört gündür vicdan əzab çəkəm. Uşaqlara baxıram, deyirəm, mən nə yedirəm bunlara. Belə haqqı isə bunlar. Məni işimdə səhvim olsa, işdən çıxartsa, and ola Allaha mən incimərəm. Mən bura gəlmərim, deyərəm, işimdə məhsuliyyətsizlik eləmişəm, işimdə səhvim olub, mən işimdən çıxardım, özüm öz səhvimdən barışaram. Bəli, var, adlar orada var. Mənə zəng etsin, mən bura gəlməmişdim, mənə zənglər oldu ki, sənin adın buradadır. Xeyr olub, mən işdən çıxardırsa, sən, mən nə yedizdirməliyəm uşağıma, hə? Hamı kəsik kimi, biz də qov çəkmişik. Hamı əgər qov çəkib işdən azad olubsa, hamı olmalıdır. Əgər 130 nəfər, 150 nəfərə qov çəkibsə, seçib bizi çağırdırlarsa, bunun məqsədimizi bildirik. Bütün idarə aktivlərdə 3 gün bundan qabaq yanımızda olub, o nasosları düzəltməyə. Səhər gəlib bizim hamımızı raşot edib, işdən azad edib. Neçə, 43 ildir, onların yaşından da çox mənim stajım var. Deyək ki, mənim 3 ilim qalıb. 15 ili, 20 ili qalanlar var. Bəs bunlar acından ölməlidir. Bizi heç bir səbəb olmadan işdən raşot eləyiblər. Raşot pulunda yazıblar ki, işdən azadsız. Bağışlayın, özür istəyirəm. Ailəm yox, uşağım yox. Mən nə ilə dolar? Ata, ana yox. Dəhşət. Açıqlamalıda, bilirsiniz, Dövlət Su Ehtiyatı Agentliyindən də dediyim kimi açıqlama gəlib. Aparılan islahatlar idarə etmə sisteminin təşkilləşdirilməsi, qurumların və personalın fəaliyyətinin optimallaşdırılması, əmək resurslarından səmərəli istifadə etmək məqsədi daşıyır, deyir vətəndaşlara bu açıqlama. Bu rəsmi açıqlamada təsəvvür edin. İslahatlar çərçivəsində, yenə də görüntülə təqdim edək dostlar, zəhmət olmasa, islahatlar çərçivəsində yeni struktur bölmələri formalaşdırılır, bəzi şöbələr birləşdirilir ki, bu da müasir tələblərə uyğun idarə etmə sisteminin qurulması ilə əlaqələndirilir. Qanunvericiliyin tələblərinə əsasən də bu müddətdə bütün işçilərə xəbərdarlıq məktubları təqdim olunub, ştat cədvəli işçilərin ixtisasları və təcrübələri nəzərə almaqla onlar müsabiqə əsasında yenidən işə qəbul olunacaq. Yəqin ki, onlar birinci yer qazandığı biri süpürəndir, süpürməyin qaydalarını keçəcəklərdir. Orada yazıq fəhlələr də biri torpağı lapatqa ilə hansı formada götürülməlidir. Bu rəhbər indi danışacaq birazdan. Hansı formada götürməlidir? Bunlar yəqin ki, orada müzakirə olunur.
Dediyim kimi, məsələyə münasibəti bildirib Kürdəmir Suvarma Sistemləri İdarəsinin baş mühəndisi Cavan Oğlan Rəşid Nəsirov. Baxaq görə o nə açıqlama verir? Aha, bir neçə ay öncə onlara birlik vasitəsi təqdim olunub, öz imzalarıyla birliklə oxuyub tanış olmuşdular. Həmin proses davam edir hal-hazırda. Yəni, struktur dəyişikliklə bağlıdır. Növbəti həftələrdə bir neçə nəfərin də işdən çıxmalısı hal-hazırda planlanır, gözlənilir. Vallahi da utanırıq bu müsabiqə yolu ilə, Nə qədər bu müsabiqə yolu ilə olacaq bu söhbətlər? Çox təəssüf. Burada müsabiqəni əlavə elədilərsə və bir açıqlama da gəlmişdi ki, onlar hətta gedib, bu adam deyib, dedim, məşğulluğa müraciət eləsinlər, yenidən bura işlə təmin olunmaq üçün. Onda belə çıxır ki, bu planlı şəkildə olub, yəni, amma inanmıram, o oğlanın dediyi sözə görə deyirəm. Yəni, məşğulluğa gedəcəm, təzə məni bura işə göndərəcəklərsə, nədir, bu plus yığırlar adlarına ki, ged, oradan gəl. Kürdəmirdə baş verib bu hadisə, bir daha deyirəm. Allah vətəndaşların köməyi olsun. Neçə illər işdə, axırda səni qoysunlar qapının önünə ki, struktur dəyişikliyidir. Və yer gəlsə də, oradakı qurumun rəhbərində də indi təzə gəlib yəqin rəhbər. Yenə də deyir, hadisə Kürdəmir Suvarma Sistemləri İdarəsində çalışan sakinlərdən, vətəndaşlarımızdan gedir. Və belə başa düşdüm ki, heç oradakı rəhbərin günahı yoxdur. Günahı o zaman olur ki, təzə gəlibsə, göstərişi o veribsə, qəbul elətdiribsə, bu ayrı məsələ. Yox, köhnədirsə, əvvəldən işləyibsə, hər halda onun günahı yoxdur. Köhnədirsə, təzədirsə, təbii ki, bəllidir, o yazır, pozur ki, burada mən bu dəyişikliyi eləmək istəyirəm, özüm göstərəcək də, burada bu qədər yiyinti var və s. Yiyinti var, hansı üzrə, hansı işləmir, onu çıxar. Çəbəndi var, cəbəndi var, vur, çıxar. Əgər belədirsə, haqqına danışırıqsa, haqqına danışırıq. Belə olan halda rayon icra hakimiyyətinin nümayəndələri də burada olmalıdır. Onların sakinləridir, vergini verən bu sakinlər olub.